Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərinin çox gözəl bir yerində 14 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. 2 otaqdan 3 otağa düzəlmə bir mənzildir, kupçalıdır. İpotekası ayrılmış müştərilər bu mənzili əldə edə bilərlər. Kupçası götürülübdür. Ümumi sahəsi 88 kvadratdır. Koridordur, mətbəxdir, sanitar qovşaqlardır, isti pol yığılıbdır. Burada sanitar qovşaqdır. PDK olunmuş otaq buradır. Dediniz ki, yataq otağı düzəldiblər belə. Burada isə belə bir yataq otağı var. Burada belə bir qonaq otağı var. Sizə mətbəxi təqdim edim. Səhv eləbəs mətbəxi var. Orada balkona çıxışı var. Bu mənzilin qiyməti 107 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün bu qədər. Sağ olun.